Tadiyel'den Tacir. Tacir'den Nazır. Nazir'in cennette olan ad günün. Tebrik eleme. Allah bunlara rahmet eylesin. Allah bunların dünyası versin. Cebrail'in oradan da olsun. Bunlar özleri, öz sözlerin ve öz kahramanlıklarıyla bildirdiler bütün ne var hamsın dediler ve yazdılar. Onun için de ben üzümü tuturam şehit anasına diyelim ki bugünkü günde onun ben ağlayıp gözyaşını görmek yok. Hatta neler diyeyim, fəhrələnməyin görməliyəm. Onun görməliyəm ki, bir ağ bir çək ana kimi, naburut başqa ailələrə məsləhət vermək kimi nəinki nə alamaq. Bugünkü gündə fəxr elə ki, sizin oğlunuz tək büyünə kimi sizin oğlunuz olmuşdur. Amma indi tüm Azərbaycanın, tüm Türk dünyasının oğludur. Mən bunu sizi təsdiq edirəm. Çünki mən çox yerlərdə gedib çıxış eləyib. Mən yeni yerlərdə olanda orada mən özüm hiss eləmişəm ki, mən həqiqətən bir dənə oğul itirib milyonlarla nətər deyim, yoldaşlar, qardaşlar, oğullar tapmışam. Onun üçün də fəxr eləyim, belə evlatlarına fəxr eləmək lazımdır. Ağlama yox, həqiqətən fəxr eləmək. Onlar qəhrəmancasına şəhid olublar, öz canlarını veriblər. Torpaq yolunda, vətən yolunda, müstəqilliyimizin yolunda. Onun üçün də fəxr eləyir. Ancaq bunlara, nətər deyim, qəhrəmanlıq yaraşır, bunlardan fəxr eləmək yaraşır. Lazım deyil ağlama. Allah hamısına rəhmət eləsin. Amin, inşallah. Hamısının yeri cənnətdir.